Əllə danışasən sənə. Şiyon qınlanan sənsən, mən də öyrəm. Türtürəm, mən tanıyır ha. Mən adamlar yıqa bilərəm ha bura. Mən cahilliyimi göstərib verəcəm və sən cahilliyi göstərmirsən. Qarşın pulunamısın? Hə. Az səbəbə. Pulum yoxdur onun üçün. Pulum yoxdur onun üçün. Pul olmayan da kimsə pulunalı. 20 manat ehtiyacı qaqaş çıxartdı verdi. İndi də mən xərcləmişəm, verən bilərəm. Hələ xərcləmişsən? Xərcləmişəm də. Hələ xərcləmişsən? Xərcləmişəm də. Zəiflərə beləncək patlaşıq olurlar. Zəif deyəni zəifdir, idmansıdır. Qaqaş kimdir? Qaqaş. Salam, dostumdur qaqaş. 20 manatı almışıq. Hə. Belə xərcləmişik. Nasıl narahatçılıq var qaqaş? Narahatçılıq var, nə narahatçılıq var? Şuan pul alınır. Pul alınıb, çıxardı verir də bura. Varındır. Varında 20 manat çıxardı verir də bura. Mən almışam, mən qaqaş. Ha? Bildim də, mən almışam. Üzü də deyir ki, qardaşım qazidir. Qazilə hörmətimiz var da, düz deyir. Təbii ki. Bilməmişik o nədir? Bilməmişik də bura. İndi deyir də qardaş. Amma indi deyir ki, qardaşım qazidir, mən 20 manatımı alıblar. Sağ ol, müdafiə edirsən. Sadəcə düzün tərəfləyini tuturum da biz. Sən hansı tərəfə gedirdin? Hansı tərəf belə? Yox, bura. Hə, bildim uşaqlar, də mən qardaş. Uşaqların yanında. Hə, lap yaxşı, mən qardaş. Get də, problemi, özü problemə salma. Bak, yaxşı. Problemdən söhbət gedir. Gel, maşınasın, gəl bura. Gəl, götür onu, götür sən apar qardaşdan danışmayarım. Qaqa. Gəl, deyən bu uşağı tanıyırsan sən. A, qaqa. Dostum, orada adam keçir, gəl bura. Gəl, bitir bura. Qulaq asırsan mı? Gəl bura. Ki, qulaq asırsan mı? Qulaq asıram. Uşağın planını verilməlidir. Niyə? Niyə? Niyə verilməlidir? Vermək istəyən götür ver də. Ki, pul alan sənsə. Ə, bildim də vermək istəyən götür ver də, qaqaş. Zəfə yüzüm çatır, mənim pulumu ala bilərsən. Varındır. Hə, varımdır. Nə qədər varındır? Nə qədər varındır? Ala bilsin görəsən nə qədər varındır. Ver də 20 manat. Nə deyir? Ver də 20 manat. Zəfə patdeşka durmaqdan zəfin pulunu alırsan sənsə. Zəfə patdeşka durmaq söhbət deyil. Vermək istəyən, əllə danışasan sənsə. Ki, o pulunu alan sənsən, mən də öyrəm. Dostumdur. Qaqa qaqa şiir gedir, üçünə məşğul olsun. Sən nə zəkdir? Qaqa haqqı fitba verməyə gəlib bura. Haqqı. Kil bildirməyə gəlib. Gəl bura, əziz. Dəqiqdir, hə? Sən deyirəm ki, sən hörmət edəcəksən, sən burada nə var? Allah hörmət eləmək. Bildim də qaqaş. Elə bil ki, bu söhbəti görməmişsən. Qaqa pulu qaytarılmalı. Qaqaş, bu söhbəti görməmişsən. Sür. Mənə bax. Patdeşka dursan, zəifə patdeşka. Gəl indi bir cahil kimi danışaq da sən. Cahil kimi danışaq da səndən. Sən indi müziksən də, düzdür, sənə belə bir söz. Düzdür, paradisin yaşayan müziksən də. Sən zəifə zalimlik eləyirsən, yoxsa zalimin zalimisən? Qaqaş, zalimin zalimi söhbət deyil. Nə söhbətidir? İşləyirsən sən. İşləyirsən. Takansası var. Yox, takansası deyəndə, takansa nə deməkdir? Axırı deməkdir. Sən mən deyirəm, sual verəm. İşləyirsən, bir cahil kimi sən sual. Mənə cavab verirəm. İşləyirsən də, düzdür. Tüpürərəm, ləncə dolanmıyor. Ha, biz belə dolanırıq da, burada nətər eləyək. Biz işləyəm, bizə iş vermirlər. Onda demədir, mən fariyatçısını yaşayan müzikəm. Eləməm, sən oğurlu. Oğurlu? Hə. Beləcə uşaqlardan mən razboy kimi almamışam da. Başa düşdüm. Razboy çıxır da. Sualı verdim, dondun qaldın. Eləmirsən də yanı? Oğurlu? Yox. Eləməm, yox. Heç eləməmsən. Nə deyə? Yalandaysan axı. Mən sənə yalan borcum var. Sən gözünün içindən kimi yalandaysan. Nəsə? Yalancı səhv boyda olar. Girişinə məşğul ol. Qardaş, problemə salma da. Kimi? Məni. Səni? Hə. Mən problem yaradan oxşuyuram. Yaradan sanki gəlib deyəmirsən də qabağında. Sən yaradırsan ki, biz onu götürmüşük, xəştəmişik, qutardı getdi. Bağlandı. Mən də deyirəm səbəb. Səbəb öldü. Xəştədik, getdik. Aldım, tutardıq, xərclədim, getdik sədə. Baş dövrdə də yaşayırsan sən. Xayf elədik, getdik. Nətə? Xayf elədik, getdik. Mənə bu uşağın mən pulumu verəcəm. Ver. Verəcəm. Ver. Mən bu uşağa fərdən pulumu verirəm. Aha. Sən gəlib burada tapa biləcəm. 100% buradayam. Gözəm. Mire, parka İlqarda 20 manat göndər tez. Kimdən sağlaram verirəm sən, sən verərsən. Nədir? Kimdən sağlaram? Mən bu uşağın pulumu verirəm də. Sən əli çək, əlsiz. Ki? Almışam, xərcləmişəm, düzdür. Ehtiyac idi, eləmişəm. Ehtiyac idi, cahilsən, çıxart ver, dünən ki, qaqaş, bu da sən. Mən cahilliyimi göstərib verəcəm və sən cahilliyi göstərmirsən. Mən də deyirəm ki, dünən ki, qaqaş, cahiləm, mən verirəm bunun pulun. Oğlan sən. Halal olsun. Oğlan sən. Şükür Allah, oğlan olur. Oğlan o hərəkət eləmir. Mən eləyirəm. Onda oğlan da olsa. Niyə? O hərəkət elə düyə görə. Səbəb nədir? Oğurluq eləməlisən.
Bir suala cevap verdim. Axı dedim yox. Mən sual verməmişdim, o vermişdi. Fərqi nədir? Sən də orduydu. Sən niyə qarışsan ki? Deyirəm ki, pulunu almışam onun. Prosta elə bir ki, sən görməmsən. Hə, deyirəm ki, pulunu almışıq onun, başa düşdün. Sən çox yavaşdan, sən dostum. Mən alıb vermişəm ona. Bizim işimiz də o. Ha? Uşaq, ben ağarım. Uşağına zəyib unutmazlar. Uşağına zəyib unutmazlar. Sən də zəyibsən, sən də olsa alarım sən. Mənə zəyib oturayım var. Bildim, nə qədər pulun var üstündə? Uşaqdır. Uşağımın üstündə pulun yox. Gəl bura söz deyirəm. Kəmal, sən onu şeylə də, apar maşına. Ekstremə al. Gəl, gəl bura. Əlsiz. Maşına dəramaz. Güləşirsən, sən mənlə. Güləşmirəm, e? Güləşsən, güləşə problem deyil. Kamran, yiyəcək səni. Qarşı pulunu almışam, vermirəm. Niyə? Vermirəm. O necə olur? Necə olur, vermirəm də, lazımdır, vermirəm. Lazımdır, gedişdə qazandı, elə şey olur. Qarşı, 20 maaş işləmirik də, biz belə götürürük. Nəsə sözüm var. Necə? Biz belə götürürük də, qarşı. Qarışma da sən, onlar çıxıb gedir. Necə qarışma, deyə qardaşım qazıdır, pul çağırıram, pul əlinə alarsın, elə şey olur. Hayır qardaş. Bilməmişik onun qardaşı. Bilməmişik də qazıdı, götürmüşük. Amma ki, bilməmsən lazım. İndi lazımdır, indi lazımdır, xərcləmişəm. Lazımdır, get baş gördün. Hayır qardaş, xərcləmişəm. A xərcləmişəm, get tap verim. Yox, sən qardaş atacaqsan. Atacaq deyirəm qardaş. Mən niyə görə, mən niyə üstümə belə gəlsən ki? Sənin üstünə gəlməm, deyə tələb edirəm ki, ver canım. Niyə ki, mən vermirəm. Necə vermirəm? Belə ürəyin yanır, çıxar ver. Ya bir dəqiqə ara aparsan, ay qaqa. Ay qaqa, belə ürəyin yanır, çıxar verirəm. Mənim imkanım olsa verirəm, imkanım yoxdur. İmkanın yoxdur, onda da nəyə gəlmirsən üstümüzə? Mən deyirəm, vermirəm. Şəmin deyirsən ki, belədir, olmazaq. Vermirəm də. Dursan qaqa. Necə vermirəm? Ehtiyacı vermirəm. Ehtiyacı elə ondan bundan, gəl məndən də. Səndə yoxdur, axı olsa alaraq. Nə bilirsən, yoxdur. Sən deyirəm ki, belə canın yanır, çıxar 20 manat ver. 20 manatım yoxdur, şimdi hər nəyim var alarım. Nəyim var? Hər nəyim var. Ver görüm. Vermirəm. Niyə? Vermirəm. Niyə də? Vermirəm. Qaqaş, ehtiyac var. Başa düşsən, biz bununla dolanırıq. Ay, necə bununla dolanırıq? Bu, bir gün... Sən bunu apar bas maşına. Ay, bir dəqiqə, nə maşını? Ay, kişi. Ay, əli bıraq, ay, kişi. Uşağın pulunu niyə alırsın? Ə, mən beləyəm. Qaqaş, biz bununla dolanırıq. Başa düşmürsən, hə? Biz bununla dolanırıq, qaqaş. Ə, necə bununla dolanırıq? Belə şey olur. Ay, qaqaş, əlsiz, ə, kişi. Gəlin, gəlin, gəlin. Qaqaş, eşitsən məcəl. Əlini çək deyirəm. Deyirəm. Sağ girişinə başla. Qaqaş, özünə problem yaratma da, yaxşı. Problem yaratmasan da. Problem yaratma da, qaqa, yaxşı. Gəl bu tərəfə, üstünə tək. Yaxşımı? Adın nədir? Deyən görüm, adın nədir? Neyin sağ adımı? Yox, adımı soruşuram da. Nədir adın? Hər nədir, deyin sağ adımı. Hər nədir, hər nədir? Hər nədir, sən onda qarışma. Gör, nə deyirəm, bunu tanışsan. Yox. Atıb satsan da. Yox. 20 manatını mən almışam, ona görə yanırsın, düzdür. Sən də nədir, sən deyirəm, hər nədir. Yanırsan da, istəyirsən, ver. Düzdür. Hər nədir qaqaş? Gör nə deyirəm. Bunun zəhmət olmasa, mən verə bilmirəm də qaqaş. Mən xərcləmişəm, ver. Mənim də ehtiyacımdır, başa düşdün? Qaqaş, elə şey olur, ay qaqaş. Mən almışam. Ay qaqaş, mənə ehtiyacdır, başa düşsən. Necə sənin ehtiyacdır, kimlə salmalısan? Ay qaqaş, mənə... Ehtiyacdır, sən kimlə salmalısan? Deyirəm ki, qaqaş. Kimlə nə ilə? Mən deyirəm ki... Əlvi çək. Mən, ay, gör nə deyirəm. Kimlə nə ilə artıqdır?
Mən artıqam. Nəyin artıqdır? Mən ondan artıqam. Nəyin artıqdır? Artıqam da. Nəyin artıqdır? Belə artıqam. Nəyin artıqdır deyəndə biz də bilirik. Nəyim artıqdır deyəndə ki, belə bir çıxmazın, bədənim var. Hə, hə, özümə güvənirəm. Hanı bədənim? Hə, özümə güvənirəm. Görmürsən bədənim. Mənim də var. Sən yoxdur. Hanı sənim yoxdur. Hə, sən də var. Sən qardın var. Sən də yoxdur. Dostum. Onlar da gəl. Açıqlı çünki. Qalıb içində basaq maşına. Hey, gəl bas görüm necə bas. Gəl. Gəl. Kimizdə? Bunlar əlbəttə. Həmən də aparar aparsan. Ay, sən niyə öldə? Nə problem axtarsan? Nə problem axtarsan? Nə problem axtarsan? Sən nə problem? Ürəyin nə problemi istəyir? Nə problem yaradır? Bizdə problem çoxdur. Yaratmır. Sən əl qaldırım mən. Sən əl qaldıra bilərsən. Necə qaldıra bilərəm? Qaldır görüm. Nə qaldır? Qaldır görüm. Əl qaldırım. Qaldır görüm. Əl qaldırım. Qaldır deyirəm. Qardaş kimi deyil. Belə qardaş olur. Bizə dəncə daha hər kəs lazım. Utanmam sənə. Mən özüm qazıyam. Allah sizi var eləsin. Valla qazıyam mən. İndi biz də belə donanırıq. Mən belə donanmaq lazım deyil. Sən qazın qardaşından istifadə eləməz ölsən. Başa üçün, sən nə bura tapıb gətirməlisən. Siz, o qazı, oğluna qarşı belə hərəkət edirsinizsə, düzgün deyil. 10 maddə mənə verdər. Mən özüm də qazıyam. Mən burada köp teritoriya mənə tanıyır ha. Mən adamları yığa bilərəm ha bura. Allah'ın onu dostun deyirəm sənə. Allah canı salim. Başa üçün? O, hə. Ayca. Götürmürsən pulu? Sən almışsan mənə pulumu. Allah qaç, sənin fərqi var, 20 motor verir də sənə. Pulumu sən yoxdur da, yox. Ver pulun. Xərcləmişəm ata. Qazının... Qazını qoyaq bir qırağa çayırlıqdan da aşaq, nə olur? Nə məsələ? Pulunu alıblar əlindən. Sən pulu aldın. Mən 20 mad almışam. Ha, almışsın. O da xərcləmişəm də, indi yoxdur verməyə. Mənim qardaşım. Haycan. Canım cənnəti, bir dənə sən boyuma buxuluma bax, bərk. Baxıram, eh. Bax, aldı olsun, qaqaş. Al, sən ona verməkdən. Yo, qardaş, elə deyil, bura bax. Bura bax, bura bax, başıma dönər. Hələ 10 maatında verir mənə. 10 maatını vermişəm bu qardaşa, bu da xərcləyir. İndi ay ölənlər rəhmət, indi açışın qaqaş. Çəkilişdir bu, bir zarafat. Salüsüz ola. Çəkilişdir, iyi qardaş. Çəkilişdir. İşiyə nöqsandır. Öpürəm, Allah and olsun. Bunu da 20 matını almamışıq. Ey, qaqası sən yelədinə lazımdır. Sən. Dostum, sən oradan gələndə bu boyda millətə dedim ki, biz axtardığımız kadr gəlir. Soruşamısın lan. Axırı çox kadr çıxdı ortaya. Sənin vidrinə fasona bildim ki, sən elə olsan da. Dostum, bizə biraz şey lazımdır, qaqa. Dinləyin ya.